İşlədiyi məktəbdə valideynlər ona niyə hücum elədilər? Yeganə övladı niyə sürgün edildi və güllələndi? Qardaşı qızı onun əsərlərini niyə yandırdı? Məşhur Qaynana filminin ssenarisi ondan uğurlanıbmı? Yaxın Şərqdə və Azərbaycanda ilk qadın müəllim, ilk qadın nasir və dramaturq, ilk qadın rejissor, Azərbaycan dilində ilk orta məktəb dərsliklərinin və yeni türk əlifbasının müəlliflərindən birinin keşməkeşli həyatı. Bu suallara cavab verməzdən əvvəl sizdən bir istəyim var ki, bütün videolardan vaxtında xəbərdar olmaq və bir-birindən maraqlı videolar izləmək üçün videonu bəyənib kanala abunə olasınız. Gözləyirəm. Aha, istəyimi qəbul edənlərə təşəkkür edirəm, geri çevirənlərə də xüsusi salamlar. Üstəlik, dostlarınızı da bu məlumatlarla tanış eləmək üçün videonu sosial şəbəkə hesablarınızda paylaşa bilərsiniz. Keçək suallarımıza. Bugün Azərbaycan qadınları özünün azadlığını, patriarkatın və şəriyyətin caynağından qismən də olsa çıxıb fərdi müstəqilliyinə qovuşmasını həm də ona borcludur. O, Yaxın Şərqdə və Azərbaycanda ilk qadın müəllim, ilk qadın nasir və dramaturq, ilk qadın rejissor, Azərbaycan dilində ilk orta məktəb dərsliklərinin və yeni türk əlifbasının müəlliflərindən biri, tərcüməçi, maarifçi, öz evində öz büdcəsi ilə qızlar üçün məktəb açan böyük tarixi şəxsiyyət Səkinə xanım Axundzadədir. Səkinə xanım Axundzadə 1865-ci ildə Qubada dünyaya göz açır. Atası şair Mirzə Heybət, Abbasqulu Ağa Bakıxanovun təşkil elədiyi Gülüstan Ədəbi Məclisinin üzvlərindən biri olur. Səkinə xanım hələ uşaq yaşlarından oxumağa, öyrənməyə həvəslənir. Lakin həmin illərdə şəriət qaydaları ilə idarə olunan Azərbaycanda qızların oxuması üçün şərait olmur. Səkinə xanım 16 yaşı olanda Talib adlı bir şəxslə ailə həyatı qurur. Lakin çox keçmir ki, onun əri qaçaqlar dəstəsi tərəfindən qətlə yetirilir. Ən böyük arzusu qızlar üçün məktəb açmaq olan Səkinə xanım ikinci dəfə Məhəmməd bəy ilə ailə qurur və Məhəmməd bəyin də köməyi ilə Qubada, öz evində qızlar üçün məktəb açır. Onların Yusif adlı bir oğlu dünyaya gəlir, amma Səkinə xanım yenə öz həyat yoldaşını itirir və körpə uşaqla dul qalır. Onun elmə, mədəniyyətə, təhsilə olan sevdası Qubadan Bakıya qədər şöhrət qazanır və Hacı Zeynalabidin Tağıyevin dəvəti ilə 1900-cü ildə Səkinə xanım Axundzadə Bakıdakı qızlar məktəbində müəllim işləməyə gəlir. O, qızlar məktəbində şəriət və ədəbiyyat dərslərini tədris eləyir. Elə bu illərdə Əbülfəz və Rəna hekayəsini, bu hekayə əsasında eyni adlı opera librettosunu, daha sonra Elmin Bəhrəsi, Haqsöz Acıolar, Gəlin və Qaynana piyeslərini yazır. Bundan da Azərbaycan yazılı ədəbiyyatının ilk qadın nasiri və ilk qadın dramaturqu olur. Bu piyeslər ilk piyeslər idi ki, qadın obrazları üstünlük təşkil edirdi. Çünki Səkinə Axundzadə işlədiyi qızlar məktəbinin müəllimələri və tələbələri ilə birlikdə bu əsərləri səhnələşdirir, rejissorluq eləyir. Madam ki, qadınlar kişilərlə birlikdə səhnəyə çıxa bilməz, kişilərin önündə səhnə ala bilməz, o zaman qadınlar da öz teatrını yaradar şüarı ilə dövrün bütün çirkin qadağalarına meydan oxuyur. Lakin qızlar məktəbində oxuyan uşaqların valideynləri Səkinə xanıma hücum çəkirlər. Onlar şəriət əvəzinə uşaqlarına oyunbazlıq öyrətdiyinə görə Səkinə xanımı təhqir eləyir və təzyiq göstərirlər. Səkinə Axundzadə həmin keşməkeşli dövrün Hüseyn Ərəblinski və Abbas Mirzə Şərifzadə kimi səhnə fədailəri ilə birlikdə dramaturgiyanın, teatrın inkişafı uğrunda mübarizə aparır. Onun piyesləri elə bu və başqa teatr xadimləri tərəfindən həm Bakıda, həm də Tiflisdə səhnələşdirilir. Bütün bunlarla yanaşı, Səkinə xanım ilk orta məktəb dərsliklərinin hazırlanmasında və yeni türk əlifbasının tərtib edilməsində müəlliflərdən biri kimi iştirak eləyir. Lakin 1920-ci ildə Sovet İttifaqının qurulması, Hacı Zeynalabidin Tağıyevin mülkünün müsadirə olunmasından sonra Səkinə Axundzadə astma xəstəliyinə tutulur və həkimlərin məsləhəti ilə Qubaya qayıdır. Uzun müddət astma xəstəliyindən əziyyət çəkir və 1927-ci ildə 62 yaşında vəfat eləyir. Onsuz da uğurlu ailə həyatı olmayan bu xanımın oğlu Professor Yusif Ağabəyov da 1937-ci ildə sürgün edilir. Daha sonra güllələnir. Səkinə Axundzadənin qardaşı qızı, Azərbaycanın ilk qadın rəssamı olan Reyhan Topçubaşova baş verən hadisələrdən qorxuya düşür. O, Səkinə Axundzadənin bütün əsərlərini yandırır. Beləliklə, ilk qadın nasirimizin və dramaturgumuzun bütün əsərləri yalnız yaddaşlarda yaşayır və onlardan geriyə yalnız tamaşa afişaları qalır. Adı gələndə gözümüzün önündə Nəsibə xanım Zeynalovanın canlandığı məşhur Qaynana filmi 1978-ci ildə ərsəyə gəlir. Bütün mənbələrdə qeyd olunur ki, musiqili film Məcid Şamxalovun Qaynana piyesinin motivləri əsasında, Əjdər İbrahimovun və Margarita Malayevanın ssenarisinə çəkilib.
Rejissoru Hüseyin Seyidzade, bestekarı Tofiq Quliyevdir. Qaynana piyesi ise ilk defa 1957-ci ildə Cəfər Cabbarlı adına Gəncə Dövlət Teatrında səhnələşdirilsə də, 1964-cü ildə Məcid Şamxalovun imzası ilə çap olunub. 1974-cü ildə isə bu məşhur komediyaya bəstəkar Zakir Bağırov musiqi bəstəliyib. Əslində bu hadisələrdə və bundan sonraki dövrdə heç bir müəmma yoxdur. Həmişə olduğu kimi, bütün müəmmalar 1900-cü ildən 1937-ci ilə qədərki zaman kəsiyindədir. Tarixin bütün həqiqətlərini özünün ən dərin və qaranlıq yerlərinə gömən bu dövr, qaynana piyesi ilə bağlı bir sıra həqiqətləri də özündə gizlədir. Məsələ burasıdır ki, 1918-ci ildə Məcid Şamxalov da Bakıya köçür, teatr və ədəbiyyat təhsili alır, eyni zamanda Bakıdakı bütün proseslərin canlı şahidi olur. Yəqin ki, bundan əvvəl Səkinə Axundzadənin əsərləri siyahısında adı çəkilən Gəlin və Qaynana sərlövhəsi diqqətinizi çəkdi. Səkinə Axundzadə nəslinin nümayəndələrinin dediklərinə görə, Məcid Şamxalovun imzası ilə təqdim olunan Qaynana piyesi, məzmunca Səkinə Axundzadənin Gəlin və Qaynana piyesi ilə eynilik təşkil edir. Əslində, absurd bir iddia sayılmır. Güman edilə bilər ki, Məcid Şamxalov həmin dövrdə Səkinə xanımın əsərlərinin səhnə variantını izləyib, məzmunla tanış olub. Daha sonralar Səkinə Axundzadə həyatını itirib, əsərləri də bir dəfəlik məhv edilib. 1950-ci illərdə yadına düşən məzmunu Məcid Şamxalov qaynana adı ilə yenidən işləyib. Məsələ burasıdır ki, həmin dövrdən 1950-ci illərə kimsə qalmamışdı. Hüseyn Ərəblinski öldürülmüş, Abbas Mirzə Şərifzadə repressiyaya məruz qalmışdı. Cəfər Cabbarlı, Əbülfət Vəli, Hüseynqulu Sarabski, Üzeyir Hacıbəyov və digərləri də yox idilər. Sağ qalanlar da Sovet dövründə yeni türk əlifbasının müəlliflərindən biri olan, oğlu sürgün edilən və güllələnən Səkinə Axundzadənin adını rahatlıqla çəkə bilməzdilər. Azərbaycan tarixinin mədəniyyət səhifəsində böyük yer tutan, təhsil və qadın azadlığı uğruna bütün həyatını fəda edən Səkinə xanım Axundzadəyə böyük ehtiramla.